Salam, bugün mən kompüterin parolunu unutduğumuz zaman kompüterdə heç bir silinmələr, itmələr olmadan onun parolunun yenilənməsini göstərəcəyəm. Yenilənməsi, yəni reset edilməsi, sıfırlanmasını göstərəcəm. Bunun üçün Hirenbootdan istifadə edəcəm və bu butu istifadə etmək üçün bizə bir dənə flash kart lazımdır. Başqa heç bir şeyə ehtiyac yoxdur. Hirenboot tək parolların resetlənməsi üçün yox, bir çox IT işlərinin görünməsi üçün istifadə olunur. Onları şəkildə qeyd etmişəm. Lakin bugün mən sizə parolun reset edilməsini göstərəcəm. Deməli, biz ilk öncə Google vasitəsilə Hirenbootun ISO-sunu yüklüyürük. Burada videoda gördüyünüz kimi axtarış verirəm və ISO-sunu yüklənməyə qoyuram. Yüklənmə bitdikdən sonra həmin ISO-nu flash kartımıza kopyalayıb yapışdırırıq. Bunun üçün Ventoy'dan istifadə etmişəm mən. Artıq məndə Hirenboot yüklü olduğu üçün digər mərhələyə keçid edirəm. Bu mərhələdə sizə parolu bilmədiyimi göstərməyə çalışıram. Yəni bilmirəm. Daha sonra isə boot menyuya daxil olmalıyıq. Boot menyuya daxil olmaq üçün kompüterimizə restart verməliyik və burada sizə restart verməyi göstərdirəm. Və boot menyuya daxil olmaq üçün hər bir vendorun öz PC-lərində qoyduğu xüsusi klaviş var. Məndə F9 olduğu üçün F9 vasitəsilə boot menyuya daxil oluram. Boot menyuya daxil olduğumuz zaman bizə aşağıda bildirişi gəlir. Həmin bildirişi göstərdirəm bu hissədə. Boot menyuya daxil olduqdan sonra flash kartımızı seçirik. Məndə Kingston olduğu üçün onu seçirəm. Burada ISO-muzu, yəni Hirenbootun ISO-sunu seçirəm. Daha sonra onu açıram. Yüklənmə prosesi burada gedir. Yüklənmə prosesindən sonra bizi Hirenbootun əsas ekran səhifəsi göstərəcək. Qarşılayacaq daha doğrusu. Burada gördüyümüz kimi artıq Hirenbootumuz əsas səhifəsinə keçib, yəni yüklənib bitib. Artıq parolun resetlənməsinə keçə bilərik. Bunun üçün Start menüsunda All proqramlarda Security'də Password-ı seçməliyik. Burada biraz çətinlik çəkdim. Password-da Windows logini seçirik. Bura daxil oluruq və artıq biz öz user'ımızı görürük. İstifadə etdiyim user'ın adı Win10 olduğu üçün onu seçirəm. Orada reset hissəsi var və user'ımdan da uyğun gəldiyi üçün həmin user'ın passworduna reset verirəm. Artıq successful-da gəldiyi üçün passwordum yenilənmiş oldu, resetlənmiş oldu daha doğrusu. Burada sizə resetləndiyini göstərdirəm. Və gördüyünüz kimi kompüterimdə heç nə silinmədi, olduğu kimi qaldı. Sadəcə olaraq parolum sıfırlandı.